وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين، أما بعد، رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Demək, qardaşlar, dünən harada qalmışdıq? Qəbul olunmuş duanın sifəti. Ki, şeyx gətirdi ki, əgər insan dua etdiyi halda فإذا جمع مع دعاء حضور القلب deyir, əgər deyir, dua edərkən deyir, insan fikrini, zikrini bir yerə toplayarsa və ixlasla dua edərsə və bu etdiyi bu duası 6 əsas vaxt var ki, duanın qəbul olan vaxtlarıdır, o vaxtlara təsadüf eləyərsə, həmin vaxtlar gecənin 3-də biri, əzandan sonra, azanla iqamə arasında, fərz namazlardan sonra, sonra imam deyir, cümə günü deyir, minbərə çıxanda, hətta deyir, cümə namaz qurtarana qədər, yəni burada əsas nəzərdə tutulan vaxt, imam iki xütbə arasında fasilə verir. Məsələn, çox vaxt ki, istiğfar diləyin, o arada, o vaxtda edilən dua deyəm. Sonra gətirir ki, və cümə gününün ən axırıncı vaxtı, cümə qurtarmağa, elə bir ki, cümə günü qurtarmağa, 1 saat ya 2 saat qalmış, yəni əsirdən əsas məğribə qədər olan vaxt nəzərdə tutulur. Yəni bu vaxtlara təsadüf eləyərsə və qəlb Allah Subhanahu taala qarşısında sınarsa, zəlil bir vəziyyətə düşərsə, insan özünü Allah Subhanahu taala qarşısında əzərsə və dua edən insan deyir qibləyə tərəf yönələrsə, dəstəmazlı olarsa və əllərini Allah Subhanahu taalaya qaldırarsa və dua etməmişdən qabaq Allah Subhanahu taala həmd sena edərsə və duası əsnasında Peyğəmbər sallallahu aleyhi və səlləmə salavat gətirərsə, Peyğəmbər sallallahu aleyhi və səlləmə salavat gətirərsə, sonra duasının əvvəlində istiğfar və tövbə, Allah subhanahu aleyhi və səlləmə istiğfar diləyərsə, günahlarına görə tövbə edərsə, sonra duaya başlayarsa və elədiyi Allah subhanahu aleyhi və səlləmə istədiyi bu şey üzərində deyir, davamiyyətli olarsa, Allah subhanahu taala Allahın adları ilə, isimləri ilə, sifətləri ilə təvəssül edərsə və dua etməmişdən qabaq, yəni sədəqə çıxararsa, artıq bu dua hardasa, yəni geri çevrilməyəcək bir duaya bənzəyir yəni. Xüsusilə də insanın bu elədiyi dua Peyğəmbər sallallahu aleyhi və səlləmin etdiyi duaların sözlərindən olarsa. Və ya ümumiyyətlə bu duanın elə bir məzmunu Peyğəmbər sallallahu aleyhi və səlləm elədiyi duanın məzmununu daşıyarsa. Və dünən dərsin axırında bir şey də qeyd elədi ki, ümumiyyətlə insana verilən fürsətdə azaldıqca nə olur? Dəyəri çoxalır yəni. Yəni, məsələn, azanla iqamə arasında olunan duala hər gün var da bu. Gündə 5 dəfə insana verilir bu fürsət. Həftədə bir dəfə insana verilən fürsət ki, cümə günü əsr namazından sonra dua edirsən, o fürsət bir deyil. Və yaxud həmçinin oruclar, ildə bir dəfə olan aşırı orucuna birinci, dördüncü günlərin orucları eyni deyil. Yəni. Aydın qardaşlar. Sonra şeyx gətirir ki, deyir, dua edəndə deyir, ən mühüm məsələlərdən biri də odur ki, insan Allah subhanətə Allahın ad və sifətlərlə neynəsin, təvəssül etsin. Ümumiyyətlə, Allah subhanətə Allah Quran-ı Kərimdə deyir ki, Allaha deyir, təvəssül edin, yaxşı əməllərinizlə. Və insan dua edəndə yaxşı əməllərlə necə təvəssül edir? Hər hansı bir əməl eləmişsən Allah rızası üçün, yaxşılıq eləmişsən, əlvi qaldırırsan, deyirsən ki, ya Rabbi, əgər bu əməlimlə, yəni bu əməlimlə elədiyim ya bu sədəqə ilə və ya yaxşılıqla, əgər sənin rızanı qazana bildimsə, ya Rabbi, özün kömək ol, mənim bu işimi asanlaşdır yəni. Aydın qardaşlar. Hər hansı bir elədiyin Allah rızası üçün, yəni payladığım kasetlə, payladığım CD-lə, payladığım kitabla, hardasa, hansısa məsələdə olar üçün təvazökarlıq eləmişsən, hansısa məsələdə Allah rızası üçün səbr eləmişsən. Yəni bütün bu əməllərin hamısını neynəmək olar? Təvəssül eləmək olar. Sonra şeyx gətirir ki, burada mühüm məsələlərdən biri də duada Allah subhanahu taala əsma sifətlərlə, ad və sifətlərlə təvəssül eləməkdir. Və
ümumiyyətlə Allah Subhanahu taalanın dəqiq, yəni Allah Subhanahu taalanın bir adı var ki, deyir, o adla kim istəsə Allah Subhanahu taala o adla edilən duanı geri çevirilməz. O ad dəqiq bilinmir. Dəqiq bilinmir. O ad barəsində bir çox hədislər var. Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərin birində buyurur ki, hədisdə gəlir ki, min hədisi Abdullah ibn Bureydə an əbih ənə Rasulullah sallallahu əleyhi və səlləm səmiyə rəcülən yəqul. Peyğəmbər sallallahu əleyhi və səlləm bir gün məscidə girir və görür ki, bir kişi dua edir. Allahumma inni əsəlükə bi ənni əşhədu ənəkə əntə Allah. Bir nəfər deyir ki, ya Rabbi, mən şəhadət verirəm ki, sən tək və şəriksiz olan Allahsan, səndən başqa heç bir ilah yoxdur. Əl-əhədu samədu ləzi ləm yəlid və ləm yüləd və ləm yəkullə və ləhəd. Sən heç kimi heç nəyə möhtac deyilsən, tək şəriksizsən, nə doğmuşsan, nə doğmuşsan, sənin heç bir tayın, bərabərin, bənzərin, oxşarın yoxdur. Yəni bu insan burada nə ilə dua edir? İxlas surəsinə. Aydın da İxlas surəsinə dua edir və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Laqad sa'alallahu bismil ləzidi izən su'iladi bihi ata." Bu insan Peyğəmbər sallallahu əleyhi və səlləm həmin insan üçün deyir ki, bu insan elə bir Allah Subhanahu taalanın adına istədi ki, kim deyir bu adla istəyərsə, Allah Subhanahu taala onun duasını geri çevirməz. Və izə du'iya bihi əcəb, kim dua edərsə Allah Subhanahu taala ona cavab verər. Sonra başqa bir hədisdə gəlir ki, aydın min hədisi Ənəs ibn-i Malik ənəl kənə mə Rasulullah sallallahu əleyhi və səlləm cəlisən və rəcülün yusalli. Ənəs ibn-i Malik gəlir ki, bir gün deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm oturmuşdum və bir nəfər yanımızda namaz qılırdı. Namaz qıldıqdan sonra həmin kişi deyir, belə dua etdi. Sümmə dəə fəqal, Allahümmə inni əsəlikə bi ənə ləkəl həmd, lə iləhə illə əntə əlmənnən bədiyyü səməvəti vəl ərdi, ya dəl cəlali vəl ikram, ya həyyü ya qayyum. Və bir nəfər dua edir ki, Allahümma şükür, həm sənə məxsusdur, sənə aiddir, sən tək sən, sənin şərikin yoxdur, sən mənnansan, yerləri göyləri yaradansan, sən zülcəlali vəl ikramsan, həyyül qayyumsan. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm bu duasını eşidəndən sonra deyir ki, laqad da Allah bi ismil azam bi ismil azim allazi iza du'iya bihi ajab. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bir axı hədisdə deyir sözləri, yəni bu hədisdə deyir ki, bu elə bir dua ilə, yəni dua etdi ki, Allah Subhanahu taala onun duasına cavab verəcək. Sonra başqa bir hədisdə gəlir ki, yəni bəli rivayətlər şərh gətirir. Başqa bir hədisdə gəlir ki, Allah Subhanahu taalanın bu adı Ər-Rəhman və Rəhimdir. Yəni insan dua edəndə yaxşıdır ki, istifadə eləsin ki, Allah Subhanahu taala çağıranda dua edəndə desin ki, ya Ər-Rəhman və Rəhim. Aydın qardaşlar. Sonra başqa bir hədisdə gətirir ki, ayrıca gətirir ki, Həyyül Qayyumdur. Və ümumiyyətlə buna bənzər hədislər gəlir yəni. Sonra şeyx gətirir ki, Hicami Tirmizi və Müstədrək İl-Hakim min hədisi Sa'd ibn Əbi Vaqqasan Nəbi sallallahu aleyhi və səlləm Dəvutu zinnun izə dəə və hu fi batnil hud deyir. Ən lə iləhə illə əntə subhanək inni kuntu minə zalimin deyir. Həmçin gətirir ki, ya Rab, Allahdan başqa deyir, heç bir ilah yoxdur, yəni Allah subhanda tək və şəriksizdir və mən deyir, öz nəfsimə zülm edənlərdən oldum. Bu Peyğəmbərin duasını gətirir burada. Və innəhu ləm yəd'u bihə muslimun fi şeyin qatdun illə istəcəb Allahü ləhu deyir. Və qalət Tirmizi hədisin sahih deyir. Və şeyh gətirir ki, kim deyir bu duana, elə bir müsəlman yoxdur ki, bu dua ilə deyir, Allah subhanda aldan istəsin. Və Allah subhanahu taala deyir, həmin insanın duasını istədiyini deyir, yerinə yetirsin deyir. Və müstədrəkül həkim aydə min hədisi Səd an-Nəbi sallallahu aleyhi və səlləm Ələ uxbirikum bi şeyin izə nəzələ bir racilin minkum deyir Fədə bihidi yufərrişəlləh anhu. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bir əsrə buyurur ki, deyir, mən sizə deyir, elə bir şey xəbər verim ki, deyir, elə biriniz olmasın ki, ona bir bəla, sıxıntı üz versin və bu duanı edəndə o sıxıntını Allah subhanahu taala ondan uzaqlaşdırsın. Deyirlər ki, bəli, ya Rasulullah, deyilən və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, dua zinnun və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Yunus Peyğəmbərin duası, yəni ki, la ilahə illə əntə subhanəkə inni kuntu minə zalim, yuxarıda keçdiyimiz dua. Və fihi aydan anhu ənəhu səmiyən nəbi sallallahu aleyhi və səlləm və huvə yəqul, həl ədullukum alə ismilləhil əzəm,
Və Peyğəmbər səsən başqa bir əsli yenə deyir ki, sizə Allah subhanətə olam ən böyük ismindir, söyləyim mi? O isim ki, onunla deyir, insan istəsə deyir, istəsə Allah subhanətə olana icabət edər. Həmçinin yenə Peyğəmbər sallallahu aleyhi və səlləm burada həmin Yunus Peyğəmbərin duasını gətirir. Aydın qardaşlar. Sonra şeyx buna bənzər dualar gətirir. Və keçən dərslərimizə dedi ki, məsələnin sirri nədir? Məsələnin sirri, yəni duanın zahiri ləfzi deyil yəni. Aydın qardaşlar, bu ümumiyyətlə bu belə psixologiya cəhətdən cahillər arasında laf çox yayılıb. Görürsən ki, hər şeyin zahirinə fikir verirlər. Məsələn, gələrlə şirinlik duası yazdırırlar. Yəni, bir dənə dua yazdırırlar. Elə bilirlər ki, bununla işıq taracaq yəni. Ayında. Və müsəlmanlar arasında da görürsən ki, başqa bir formada yayılır. Zahirən görürsən ki, hədisi götürürlər. Amma insan o dua vaxtı ki, Allah subhanətəyə olan bağlılığı görürsən, belə şeylər insan haradasa yadından çıxarır. Bir dənə hədisin zahirini eşidir ki, məsələn, burada keçdi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim o duayla dua edərsə, o insanın duası qəbul olar. Hədisin zahirinə kifayətlənir. Amma insan bilməlidir ki, məsələnin kökü nədir? Məsələnin kökü insanın Allah subhanətəyə olan irtibatıdır. Nə qədər orada insan Allah subhanətəyə bağlı olsa, nə qədər insan yaxın olsa, nə qədər insan özün Allah subhanətəyə qabağında əzə bilsə, zəlil vəziyyətinə sala bilsə, o qədər insanın duası daha güclü qəbul olur yəni. Sonra şeyx burada gətirir, deyir, Zəkərə İbn Əbi Dünyə fi kitabildir, məcəbini fi dəvə deyir. İbn Əbi Dünyə ümumiyyətlə İslam aləmində böyük alimlərdən olub, yəni zühd alimlərindən olub. Yəni ki, İbn Əbi Dünyə yazdığı kitablar zahidliyi mövzusunda, tərki dünyalıq mövzusunda, yəni belə mövzularda yəni çox gözəl kitabları var. Onun adı belə tərcümə edəndə İbni oğul, Əbi ata, Dünya. Yəni elə bil ki, dünyanın atası. Aydındır. Bir yandan bu alim məsələn deyir ki, belə kitablar yazıb zühd mövzusunda. Bir yandan deyir ki, bunun yəni ki, bunun elə bir ki, ləqəbi dünya atasıdır. Belə çağırırlar. Bu iki şeyi bir araya necə cəm eləmək olar? Dünya atasıdır. Əgər dünya oğlu olsaydı, aydındır, oğul həmişə atası sözünə qulaq asırdı. Amma dünya atası olanda nə olur? Aydındır, qardaşlar. Nəsə, demək, İbn Əbi Dünyə deyir, dualarına deyir, yəni cavab verilən kimsələr barəsində kitab yığıb, tarixdə ki, o kimsələr olub, Allah subhanətə onların deyir, dualarını deyir, qəbul edib. Yəni maraqlı şeylər yığıb toplayıb bir dənə kitab. Həmin kitabda da gətirir ki, Kana rajulun min ashabin nabi sallallahu alayhi ve sellem min al-ansar yukanna aba ma'alaq. Deyir, Peyğəmbər sallallahu alayhi ve sellem əsabələrindən bir dənə kişi olur. Adı deyir, künyəsi deyir Əbə Ma'alaq olur deyir. Və kana tacirun deyir, yətəcəru malin deyir, lehu deyir və li qeyrihi. Və deyir, bu kişi öz malı ilə və başqalarının deyir, yəni pulu ilə gedib ticarət edirdi. Yadrubu bihil əfəq, yəni bu başdan girirdi, bu başdan çıxırdı. Və kənə nəsikən deyir, varyan deyir, fəxarəcə deyir, özə deyir, çox deyir, Allah subhantaladan qorxan və müstəqi bir insan idi. Fəxarəcə mərrətən fələqiyəhü lüssun deyir, müqanni fissiləh deyir. Bir gün çıxanda səhranla gedir, ümumiyyətlə bu hədis, yəni bir neçə dənə rəvayətdə gəlib, mən bunların hamısını bir yerə edib ki, sıxışdırıb danışıram. Bu adam səhrana gedəndə quldur gəlir, tutur bunu. Deyir ki, sənin nəyin var, hamısı mənimdir, deyir. Malın da deyir, canın da deyir. Bu da deyir ki, yaxşı deyir, madam ki, sən mənim malımı alırsan, mənim canım sənə neyə lazımdır, deyir. Mənə deyir, öldürdün, öldürmədən, olsa sən deyir, qabağa düşən deyilsən, deyir. Gəl elə deyir, sən malımın hamısını verirəm, deyir, sən mənə deyir, sağsa almaq, buraxdın. O da uğru da deyir ki, yox, işi təmiz görmək lazımdır. Belə olmaz deyir, sonra deyir, problem çıxardarsan. Nəsə, bu uğru bundan əl çəkmir.
Bu da ki, görücüyə heç bir yolu yoxdur. Deyir, heç olmadı deyir, onda deyir, sən bir dənə xahişim var sənə. Mən deyir, onda qoyur, iki rəkət deyir, icazə ver deyir, namaz qılın. Heç olmadı deyir, axirinci əməlim Allah subhanahu wa deyir, namaz olsun. Bu adam özü Quran hafiz olur. Həmin bu şey, tacir. Deyir, təkbir aldım deyir, namaz qılmağa. Və deyir, təkbirdən sonra deyir, qorxudan deyir, hər şey çıxdı yazından deyir. Bu da dalında deyir, qılınçla deyir, bir gündə qutaran kimi, yəni başım kəsəcək. Deyir, bir dənə ayə qalmışdı yadımda. Həmin ayədə Allah subhanətə al deyir ki, وَمَنْ يُجِبِ الْمُطَّرَّ اِذَا دَعَى وَيَكْشِفِ السُّوءُ وَيَجَالِكُمْ خُلَفَاءَ الْأَرْضِ اَإِلَٰهُمْ مَا اللَّهُ قَلِيلًا مَا تَذَكَّرُونَ. Və həmin ayədə Allah subhanətə al deyir ki, وَمَنْ يُجِبِ الْمُطَّرَّ اِذَا دَعَى, yəni sıxıntı içərisində olan bir kimsəyə, kimsə yəni dua edərkən ona cavab verən deyir, kimdir deyir. Yücür mutlar edədə və yəkşifi su və o sıxıntını ondan uzaqlaşdıran kimdir? Və yəcəlikum fülekəl ard və deyir, insanı yer üzərində deyir, xəlifə edən kimdir? Amma deyir, siz bunu deyir, çox az xatırlayırsınız. Yəni Allah subhantala sual formasında deyir, amma cavabın içindədir. Yəni ki, bu lansı edən nədir? Allah subhantaladır. Və deyir, hər şey yadımdan çıxmışdı, bir dənə ayə nələ, bu ayə nələ, deyir, namazın deyir, hamısını deyir, yola verdim deyir. Və deyir, öncə bu ayəni oxuya-oxuya, bir də gördüm ki, deyir, yanda deyir, kişi yıxıldı deyir. Kişi yıxıldı yanda, çevirdim, gördüm ki, bir nəfər atın üstündə dayanıb, yəni bunu yerə yıxan adam. Soruşdum, sən kimsən? Deyir ki, sən elə bir dua etdin ki, deyir, yəni Allah subhanətə o deyir, mənə deyir, səmalardan deyir, sənə kömək eləmək üçün göndərdir. Aydın deyir. Ənə deyim, ənə mələkum min əhli səmər rabiyyə deyir. Mən deyir, dördüncü deyir, qatdan deyir, gələn mələkəm. Dəəvtə biduaikəl əvvəl deyir, fəsəmiyyətul əvvəv səmərli qaqaq deyir. Və deyir, sənə elə bir dua etdiyin ki, göylər deyir, lərzəyə gəldi deyir. Thümmə dəəvtə biduaikəl səni fəsumiyyət ilə əhlil ardı ilə nəsə deyib gətirir. Səqalə deyir, həsən deyir, fəmən təvəddə və sallə ərbə rəkaat deyir, və dəə bi həzə dua deyir, stücibə ləhu deyir, məqrubən deyir, kənə əv qeyr məqrub. Nədə bu təhsil gətirməkdə şeyxin məqsədi odur ki, Həsən Basri deyir ki, kim deyir, dəstəmaz olarsa deyir, gözəl şəkildə deyir, namaz qılarsa deyir, sonra deyir, bu dua ilə deyir, dua edərsə, istər deyir, insan deyir, sıxıntı içərisində olsun, istər qeyri-sıxıntı içərisində olsun. Yəni qeyri-sıxıntı istər, yəni insan dünyavi bir ehtiyacı istəsin, istər həqiqətində bir sıxıntısı var, ondan uzaqlaşmağı istəsin. Allah subhanahu taala nəyət? Həmin insanın duasını qəbul eləyər. Və sallallahu əleyhi və səlləm əla nəbiyinə Muhammed və alə alihi və səhbihi və səlləm.